Rusiyada hazırda müxalifətin bir siyasi vəziyyətinə baxdıqda müəyyən dərəcədə pasivlik hiss olunur. Rusiya müxalifətinin lideri kimi adlandırılan Navalnı həbsi və onun vəziyyətinin, səhhətinin ağır olması həbsxanada əlbəttə ki, Rusiyada ictimai fəalları ciddi şəkildə narahat edir və Rusiyada müəyyən spontan xarakterli mitinqlər keçirilir. Amma hesab edirəm ki, bu mitinqlərin Moskvada keçirilməsi Qərbin birbaşa təlimatı və dəstəyi ilə həyata keçirilir. Ümumiyyətlə, Qərbin Rusiya siyasətində müxalifət fəallarına dəstək və xalqın geniş etirazını formalaşdırmaqdır. Məhz bu istiqamətdə Biden administrasiyasının Rusiya sanksiyaları və daxildə siyasi vəziyyətin mürəkkəbləşdirilməsi fonunda müxalifətin toparlanması, etiraz dalğalarının kəsilməsi birbaşa Rusiyanı öz daxili problemlərinə çəkmək və Ukrayna və digər regionlarda Rusiyanın ekspansiyasının qarşısını almaqdır. Məhz bu istiqamətdə Biden administrasiyası geniş strategiya malikdir və düşünürəm ki, indiki Moskvada keçirilən mitinqlər bu strategiya əsasən uyğun həyata keçirilir. Düzdür, Rusiyada daxili problemlər var, korrupsiya dövlət səviyyəsində davam edir və bununla bağlı Navalnı çox ciddi bir kampaniya aparır və Vladivostok, Murmansk, Sankt-Peterburq qədər böyük bir arealda Putin hakimiyyətinə qarşı xalqın qəzəbini və etirazını mərkəzləşdirilmiş bir şəkildə davam etdirə bilib. İndi onun həbsi və onun həbsinə qarşı bu etirazların formalaşması, həmsinin biz Avropa Şurasının sessiyasında, həmsinin digər liderlərin bəyanatlarında biz Navalnı səhhəti ilə bağlı narahatlıqları bunun Rusiya üçün arzu olunmaz olacağını qeyd etmələri ilə birbaşa etirazların formalaşdırılması və canlandırılması üçün verilən mesajlar idi. Artıq məhz Moskvada icazəsiz və cəsarsız keçirilən bu mitinqlər birbaşa Putin üçün sentyabrda keçiriləcək Duma seçkilərində onun vəziyyəti, onun siyasi vəziyyətini ağırlaşdırmaq və ölkədə müəyyən dərəcədə inqilabi bir situasiyaya hazırlıq prosesi kimi qiymətləndirmək olar. Ona görə də bu kimi mitinqlərin keçirilməsi davam edəcək və Qərb də belə mitinqlərə dəstək verəcək.